Merhaba Gülçöre, Pənah kızı. Sizden kömək istəyirəm, xalqımdan kömək istəyirəm. İcra hakimiyyətinə getmişəm, heç kim kömək tarıq eləmir. 4 uşaqla qalmışam, 9 ildir bu evin içində. Yoldaşınız var? Var, bəli, xəstədir. Bir dəqiqə xəstəxanadadır. Hepatitdən əziyyət çəkir. Neçə ildir burada yaşayırsınız? 9 ildir burada yaşayırıq. Evinizə baxmaq olar? Olar. Hoşçakalın. 9 ildir bu evde yaşıyorsunuz. 9 ildir bu evde yaşıyorum ilanlarla. 3 ildir 4 ildir ilan gelir evimize. Balalarını öldürürüm. 2 gün bundan qabaqda yekəsi gəlibdi. Uşaq korkusundan evde kalmır. Kaçıp gedib xalası gedə qalır. 3 uşağım, bir de yoldaşım, bir de özüm kalırım bu evde. Yani inanmırsa qonşulardan da soruşa bilərsiniz. 9 ildə bu evde yaşayıram, 185 manat pul alıram. Uşaqlarım xəstədir. Sosial yardım arasınız, 185 manat. 185 manatım var. Başka yerdən gəliniz var? Yox, qardaş, gəliniz yoxdur. Yoldaşım fəhlədir, gedir sahiyə, işləyir, soğana gedirik, 5 manat, 10 manatına gətiriyor da uşağın ağzına. Çıxışdırıb bu evə köməkdarlıq edə bilmək. Xahiş edirəm, xalqımla mənə köməkdarlıq eləsin. Xalqımdan, dövlətindən yardım istəyirəm. Xahiş edirəm sizdən, varlardan, imkanlardan bizə kömək olsun. 4 uşaqla qalmışıq çətin vəziyyətdə. Uşaq yemək istəyir, bir qarnaş, bir qarın tox, bir təhər saxlayıb yekətmişəm. Sizdən xahiş edirəm, dövlətindən yardım istəyirəm. Mənə köməkdarlıq. Uşağım ət üzünə həsrətdir, sizdən xahiş edirəm. Deyiriz, kömək istəyirəm ki, bizə də Karpkada aynı ön gətsinlər. Allah haqqı. Uşaqlarınız deyir? Bəli, Allah haqqı. Deyir, ana, bizə deyir, yardım edəcəklər. Deyirəm, hə, niyə eləmirəm? Deyir, mən də istəyirəm ki, gözüm sağ olsun, yekərim onları qoruyum, əsgərlərimizi qoruyum. Xalqımla, devlətimlə yardım istəyirəm. Sizdən xahiş edirəm, mənə köməkdarlıq edin. Bu evi eşi düzəltməyə mənə kömək edin. Sizdən xahiş edirəm. Yemək yer, elə əlinizə düşən uşağın yeməyini verin.